Günümüzdə hər 3 nəfərdən birinin əziyyət çəkdiyi hipertoniya xəstəliyi arterial təzyiqin 140-90 mm civə sütunun və daha yüksək olmasıdır. Təzyiqin yüksəlməsinə təsir göstərən bir çox faktorlar var ki, bunlara irsi meyillilik, şəkərli diabet xəstəliyi, çəki artıqlığı, az hərəkətli həyat tərzi və siqaret istifadəsi aiddir. Çox təəssüf ki, bir çox hallarda yüksək təzyiq heç bir əlamət vermədən formalaşır. Ona görə də bu xəstəliyi gizli düşmən, lənk patlayan bomba da adlandırırlar. Lakin heç bir əlamət verməsə də, uzun illər ərzində orqanizmə zərərli təsir göstərərək, ürəyin, beynin, gözün, böyrəklərin, beli damarların zədələnməsinə gətirib çıxarır. Hansı ki, növbəti videomuzda danışacağımız ölüm səbəbi içərisində birinci yeri tutan ürəyin işimi xəstəliyi miokard infarktının yaranmasına gətirib çıxarır. Bu xəstəlikdən qorunmaq üçün ilk növbədə həyat tərzimizi tamamilə dəyişməliyik. Artıq çəki azaldılmalı, düzgün qidalanma tərzi seçilməlidir. Unutmayaq ki, sadəcə həyat tərzimizi dəyişməklə bu xəstəlikdən qorunmaq mümkündür.